Turist olmaq lazımdırsa deyim ki, əvvəlcə Norveç təmsilçisi Tixin marağı mövzusunda ciddi deyildim, nə olduğunu anlamırdım. Avroviziya qazanmaq üçün getdim, biri ilə tanış olmaq üçün yox. Seçim və arzularımda qətiyyətliyəm. Mənə mahnı oxudu və duyğularını etiraf etdi. Bu sözləri müğənni Samir Əfəndi Sputnikə müsahibəsində bildirib. O, Norveç təmsilçisi Tixlə yaşadığı eşqdən söhbət açıb, Samirə ailə qurduğu zaman Azərbaycandan köçəcəyini açıqlayıb. Ora tamamilə fərqli düşüncələrlə getdim, amma taliyədən bir hədiyə aldım. Avroviziya bitdikdən sonra əvvəldə Tixin mənə xitab edən müxtəlif videolar çəkdiyini öyrəndim. Bundan xəbərsiz idim. Onu Bakıya dəvət etdim. Ailəmlə tanış olmaq istədi. Onunla evlənərəm ya yox bunu bilmirəm. Hər şey təklifə bağlıdır. Ayrıldığımızda qoluma qızıl taxtı və dedi ki, məni gözlə, unutma. Hər gün danışırıq. Evlənsəm ehtimal ki, Norveçə köçəcəm. Ərim hardadsa mən də orada olacam. Tix gələn zaman ona şirniyyatlarımızı təqdim edəcəm. Rotterdamda şəkərbura və paxlavamızı yemişdi deyə Samirə Əfəndi bildirib.